Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xırdalan şəhəri, Köhnə Bazarın qarşısı. Kristal Abşeron 1-də. Ümumi sahəsi 60 kvadratdan ibarət, orijinal 2 otaqlı, tam təmirli və çıxarışlı, ipoteka yararlı, əla təmirli bir mənzil çəkilişə təqdim edirik. Mənzilimiz 9 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Orta mərtəbə, orta blokdur, ulovoy deyil. Orijinal 2 otaqlı, 60 kvadrat ipoteka yararlı bir mənzildir. Mənzilin əsas qapısıdır. Daxil olduqda sağ tərəfdə burada bizim yataq otağımız yerləşir. İsitmə sistemi kombini, kombin aparatı, radiatorları, mətbəx mebeli yığılıb hazır formada. Sanuzelimiz qəşəng səliqəli təmirli sanuzelimiz var. Sağ tərəfdə burada mətbəxdir, mətbəxdən eyvana çıxış var. Kristalda girişdə olan binalardan birində yerləşir və burada da geniş bir qonaq otağıdır. Satış qiyməti 112 min manatdır. Real alıcıya evə baxandan sonra endirim olunacaq. Və burada bir kondisionerimiz var. Burada maklerlərin olmazsa olmazı TV stendi yığılır. Bütün maklerlər istifadə edilir. Hər nəysə, əlavə sual varsa aşağıda sağ tərəfdə qeyd olan nömrəmizə əlaqə saxlaya bilərsiniz. Və dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz. Vaxt ayırdığınız üçün çox sağ olun.